14 noyabr saat 11:00-dan 19:00-a qədər davam edən xaricdə təhsil 2015 sərgisi Marriott Abşeron Oteldə baş tutdu. Xaricdə orta məktəblər, bakalavr, magistr, doktorantura ilə maraqlanan Azərbaycan tələbələri qeydiyyatdan keçməklə İngilis, Amerika, Hollandiya, İspaniya, İsveçrə, Avstraliya və İrlandiya kimi ölkələrin universitetlərinin sərgisi və nümayəndələri ilə görüşüb ətraflı məlumat əldə etdilər. Sabancı Üniversitesi İstanbul'dan geliyoruz. Azerbaycan'da olmaktan çok mutluyuz. Sabancı Üniversitesi dünyanın en iyi üniversitelerinden biri. Türkiye'nin de en iyi üniversiteleri arasında. Tamamen eğitimimiz İngilizce. Dolayısıyla kaliteli İngilizce eğitimi Türkiye'de, kardeş ülkede alabiliyor öğrencilerimiz. TGDK'yla, atestatla, SET'le, diğer uluslararası diplomalarla kabul alabiliyorlar. Başarılı öğrencilerimiz için tegaüt imkanları var. 50%, 100%, 25%. 75% şeklinde. 3 tane fakültemiz var. Her birinde çok iyiyiz. Mühendislik fakültesi var. Sanat ve sosyal bilimler fakültesi var. Ve yönetim bilimleri fakültesi var. 3 fakültede de tüm bölümlerimiz İngilizce hem bakalavr hem magistratura için Azerbaycan'dan daha fazla öğrenci kampüsümüzde ağırlamak istiyoruz. Yes, hello. My name is Murtuza Ghaznavi. So I'm a representative of Aberystwyth University, which is situated in Wales in the United Kingdom. And we are the oldest university in Wales, established in 1872. And we have been active here in the Republic of Azerbaijan for 4 years now. Murtuza Ghaznavi, Wales'in Aberystwyth şəhərinin, Aberystwyth deməli universitetin təmsilçisidir. Və bu 1872-ci ildə yaranmış universitetdir. 4 ildir ki, Azərbaycanla əməkdaşlıq edirlər. Azəri Student Təhsil Məsləhət Xidmətinin baş direktoru Rasim Allahverdiyev parakəndə az sayt üçün bunları qeyd etdi. Azərbaycan gənclərinin xaricdə təhsil haqqında məlumatlandırmaq üçün, xaricdəki universitetlərin təkliflərini tələbələrə çatdırmaq üçün keçirilir bu sərgi. Demək olar ki, qeydiyyatdan 3000-ə yaxın tələbə keçib, biz onların heç olmasa yarısını gözləyirik bugün burada olmalarını, harca 1000-1500-ə yaxın tələbənin gəlməsi gözlənilir. İngilis dilli ölkələr təklif olunur, Amerika, İngiltərə, Hollandiya, İsveçrə, Avstraliya, Kanada kimi ölkələr. Sərgidə iştirak edən tələbələr də sərgi haqqında fikirlərini bölüşdülər. Çox razı qaldım, düzdür. Yəni, doğrudan maraqlı universitetlər təklif olunubdur. Yəni, ən yaxşısı da odur ki, daha yaxşı qaydalarla tələbələri tanış edirlər. Bir balaca narazı qaldığım qiymətlərdir ki, çünki qiymətlər mənə gəlir yetəri qədər yüksəkdir. Bir qədər münasib olsa daha yaxşı olardı, amma belə baxanda özəl universitetdir. Və bir də IELTS, mən əslində özüm Almaniya universitetlərinə maraqlanırdım, məhz Alman dilində təhsil almaq üçün. Ancaq tapa bilmədim burada Alman dilində, amma başqa universitetlərinə maraqlandım, çox gözəl təkliflər var, maraqlanmaq olar. Yəni, belə sərgilərin çox keçirilməsi daha yaxşı olar, tələbələrin tanış olması üçün. Elə bizim öz universitetlərimizin də sərgiləri olsa, lap yaxşı olar. Məsələn, mən 11-ci sinifdə oxuyanda istəyərdim ki, bir-bir universitetləri görüm, tanıyım, ondan sonra həmin universitetə qəbul olum. Mən bu dəqiqə burada Texas Universitetində yürüyəmişəm. Texas Universitetində maraqlanıram. Nefqat mühəndisliyinin bakalar səviyyəsində orada inkişaf etdirmək üçün. Yaxşı məlumat verilir. Sağ olsun, Azər studentə yaxşı tədbir keçirir. Yəni, çox yaxşıdır. Hər şey yaxşı, ətrafın məlumat verirlər. Hətta dərininə qədər gedə bilirlər məlumatlarına. Yəni, şəxsi məlumatlarına, təcrübələrinə də bölüşürlər. Çox sağ olsunlar. Xüsusi olaraq pərakəndə az saytı üçün Tərana İbrahimova, Nəcəf Aydəmir, OTV.